Baş sponsor Berg Glukoza. Sponsorlar: Belçika Tumları, 188 Evakuasiya və Yük Daşıma, Brobers Group, Nerva Norm, Çotkaya, Toboil Petrol. Nərbala harda qaldı? Mənə dedi ki, mənə bir dənə işə düzəlt. Gedim pul qazanım. Evə gedim qab-qazaq alım. Bu nə vaxtdan kimi bu süfrənin üstündə yemək yeyəcəm? Nə vaxtdan kimi bu axırda bu çörəklə süfrənin üstündə belə siyirəcəm? Bunu bu adamlar ona yerən düzəltdim. Heç orada da işlənmədi. Dalaşdı. Axırda da xahiş elədim ki, gəlsin burada işləsin. Nə edim? Burada da işləyər, sonra gör başqa bir iş taparam da onu. Deyirəm nə qəddar adamsan. Heç yazığın gəlmədi. Yazığım. Hə, yazığınmış gəlir ha. Onun 50 dənə sifəti var. Biri də yazıb gəlləsi sifətdir. Nərbalanı demirəm, heyvanları deyirəm. Görən başlara nə oyun açıb, hə? Heyvan, belə deyirəm, başa düşmürəm də. Mən yazıq canım, neynim lazım? Düzəltdim bunu damlı öz avadına, yadındadır. Mənə də orada bir yabır elədi. Deməli, bu 28 dənə daşın üstündən bu deşi yatmalıdır da. Heç bir üstündə deşi yatmayıb. 28 dənə daş hamısı ağ qoşaydı. Belə də olmaz axı. İndi xahiş elədim ki, gəlsin bu zorfaqda işləsin. Heç nə. Adam kimi bir üzə çıxsın da. Əslində biz sənə görə gedik deyək. Bayaqdan haradasan bu, gəl çıx da. Ay kişi, geyməyə paltar tapa bilmirdim də. Ha, o boyda paltarların içində sən geyməyə paltar tapmadın? O paltarların hamısını geymişəm də zooparka. Görürsən də, parkdan çox mən zooparkda oluram. Heç anam gəlib bir belə getmirəm, xəbərim var. Ha, yaxşı. Sən də bura gələn kimi telefonu tutursan şəkil çəkdirirsən. Hə, heyvanları tanıdıqca insanlara hörmətim azalır. Ha, Nazənim, bəsdir, qurban olum. Bir dənə bax, gör nə gözəl heyvanlar var. Gəl gedək baxaq. Ha, adam baxdıqca ləzzət alır da. Gedək də, nə deyim? Pələngə bax. Bəh, bəbirə bax. Ay, nəri, qurban olum, sabah anası hardadır? Mən nə bilim, Hacadaz? Bayanları min dəfə dedim ki, bana o qartalın kretkasına girmə. Qartalı da qaldırdı, göyə götürdü, apardı. Nə bilim, indi atar yerə də biraz da. Oy, evim yıxıldı. Oy, yazıq balam, kim bilir indi hansı qartalın ağzındadır? Ay, bal anas! Bəsi də, heyvanlar qoxdu səsindən, bəsi. Demirsən, uşağı aparır. Kimə lazımdır o ruska kunovkası? İndi fırlayım, atacaq da yerə də, bəsi də. Deyirsən, atacaq. Atacaq, nənə atılma. Az bu günləri elə bir günən ki, zekbo tutmuşam, sən canısın. Bir sən nə qədər aynı on yığmışam, buna baxayım. Fikir ver. Mənim günümə saatıma baxayım. Camaatın əri deyir ki, bax, gör evə nə qədər bazarlıq eləmişəm. Bu da deyir ki, buna bax, gör nə qədər ayın oyun yığmışam. Tasa sözüm yoxdur. Bəs nə? Yaxşı, ay nəri. De görüm, nə yığıbsan, ay evimiz servantı. Yüksər görür, mən gülməkdən az. Servant nədir, ayıbdır mən servant deyirsən. Servant. Nəri qurban olmasa, fikir verməyibsən. Servant evin həmişə yaxşı yerində durur da, ona görə deyirəm. Bəs sən başını uzatma, de görüm, nə yığıbsan. Nə mən? Hə.
Balanız hoş duyur. Bener, meymunun kabağından götürmüşüm. Az vermir diye güzmen almış. Yaxşı elifsin, yaxşı. He, elbette yaxşı elifsin. Balanız geldi, ay beri. Geldin. Ay dedi, ay dedi. Güzden kaçıp canımı kurtarmışım. Kartal bana parırdı. Yaxşı, hiç normal, bir dokma. Bir de ki, deviye su vermek lazımdı. Ağzı kuruyup tüfrem mi? Kim ha? Deve. Deve? He. Hansı deve? Deve de. Koza deve? He. Vay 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 vay. Az değil kuruyor. Ulan bana suyu hardan verim. Hardan verim suyu da? O vakti burası su çekmişler. Onu levi turbayla çektim buraya, çölde su satıram. Pul kazandım, ne kalmalıyım? Bir de ki bala, deviye su sattırmak olmaz. Git dur bu putulkadan putulkadan ne var, çölden baydan tap, yarım litre ver deve içsin. Ay dede, onun litrinle vermeyin, onun için bir damladır. Mədəsinə bir damla ancaq düşür. Zahir, bəs de, hadi vereyim. Bir de ki, ay dede, bayıqdan da şir nərildiyim, bilmirəm niyə. Baş açmıram. Şir nərildi, nərildiyə de. Qabağına et atmışdılar, getdim götürdüm. Günler ildesin özü için. Az biri sen ne kadar et götürmüşsün şirin kabağında. Akşama geçen sümüğünü boş pişirersen. Ha! Boş tersi etle ne olur? Bu kelemi var, kökü var. Götürmüşsün. Götürmüşsün. Doğuşanların kabağına atmışlar. Kelem, kök. Olan hamsi yıkmışsın çünkü. Yağmur gidin gezin, gidin gezin. Yürü, hazır ne tapıram. Ses eylemeyin, gelin. Yaxşı eylesin, ayberi. Evin bazarlığı ne diyeceğim, ne ayrım. Ne ayrım, ne ayrım, ne ayrım. O papuqaydan, bu sen ne kadar eğilin? Gelin elli. Boy ha. Gelin. Salam meleykem, salam meleykem. Ay yeniceğiz. Salam zebra bazey, salam meleykem. Nazarin hanım. Nazarin hanım, salam meleykem. Zarafatımdan kalmırdı. Bayağıdan sana axtarıq. Dəftərsən, mənə bu işini öyrəşebilirsən, yaxşı gedir. He, öyrəşmişəm işə, yaxşı gedir. Mən heyvanlarım çox istəyən adamım. Mənim rəhmətli atam o vaxtı zoopankdan işləyirdi. Sonra getdi çırka işə düzəldi. Ayı oynadırdı rəhmətli. Ay. Ona görə heyvanların dilini yaxşı bilir. Ay məri. Rəhmətli atam nə tər ayı oynadırdı ki, axırda başı qaldı ayının ağzında öldü. Heç nə demirəm. Səni zənin olasan, yarondan qanıyasan. Necə mənə əsəbləşdirin, fikir verin ki, az atam ayı oynadırdı. Bir gündə ayının əsəbləriylə oynadı, ayı girdə onu, nə var ki burada? Bəki də, mənim heyvanlarla aram yaxşıdır, buna fikir vermək inək. Sözün heyvanlarla ara vız, vız, vız nədədir? Mənim, çox yaxşı. Gör, sizinlə neçə vaxtdır mən qohumluq edirəm, neçə ildir? Deməli, yaxşı. Ay, qədir müəllim, o nə sözdür? Biz heyvanzadan bizə heylə deyirsiniz. Şamama bacı, niyə pis başa düşürsünüz? Başqa mədədə deyirik də. Deyirəm, heyvan sözünü. Nə tər sırdısa, adam heyvan olub kletkiyə girmək istəyir. Anandı sənə. Anandı. Gör, nə deyirəm? Pulum var, pulum var. Səni puldu dingildən. Hə, yaxşı. Hə, sən söz deyirəm. Əsas ocaq sağlıq olsun. Hə, sən söz deyirəm. Boş söhbətdə. Gör, nə deyirəm? Bu an, bəni. Ağlıma bir əhvalat gəldi. Bu an, bu an. Fikir ver, necə mədəni insandır bu an. Buyur. İstəyirəm ki, gözləm bir əhvalat danışın. Hə. Həmişə sənin yadında qalsın bu əhvalat. Buyur. Harasa gedib otağın deyəsən ki, Qədir müəllim, belə bir əhvalat danışın. Buyur. Deməli, bir oğlan, gündəlin bir günü. Bir dənə cavan oğlan, axtasının, belə lorudun nə deyim, azdırmaq üçün benim. Onu qoyur səbətə, aparır dağın başına. Ay sağ ol. Dağın başına çatanda, axtasını səbətidir, yəni qoyur belə dağın başına. Gedəndə axtası deyir ki, ay oğul, bu səbəti də götür apa. Oğul deyir ki, səbəti nə edirəm, qoqalıb da burada. Ata deyir ki, oğlum, səbəti götür apa. Nə baxsa, o sənə lazım olacaq. Ay sağ ol. Fikir verdin sən sonra. Verəcəm. Tutmadın. Ay Qədir müəllim. Sən tutdun. Bu əhvalat maraqlı əhvalat idi. Amma məni bir sual narahat eləyir. İndi siz bunu bizə nəyə danışdınız? Gör mən vaxtımı kimlərə sərf edirəm. Gör bu cür əhvalatı, bu görkəmli əhvalatı mən kimlərə danışıram. Bəsdir, yaxşı nə. Tutmadınız da siz. Ona görə bir savadınız olmalıdır da. Ali təhsiliniz olmalıdır da. Qoy birində mən danışam. Danış, danış. Önəcəksən gülməkdən. Bir gün tavşanla deve, poştun kabağından keçende görürler ki kaban, buyruğun kattı, taksiye. Yine tavşan deve, kutar da bu ne de. 15 idi bu ehvalatı danışsın, kutar ha. İmkan verirsin ki ahire kimi danışın, koymuşsun da. Buyruğunu kattı, kutar ha, poştun kabağı, bu yaşa ki sana bu, abrın hayırlı olsun ha. Güya ile sen danıştığın geçen söhbeti daha gelir veli, besi göre geyin. Bu da mena var. Ay dede, bu mena var. Üstünde burada anikdot danışırsan, Qədirin yemeğinin vaxtıdır. Ne? Yaxın, yaxın, yaxın. Kimi ne? Mən... Ay, mən yeməyimi yemişəm, hə? Səni demirəm, ey o Qədir ata, dədəm türkünün adını Qədir qoyub onu deyirəm. Türkünün adını? Nətər yana, hə? Hə, Nərbala, türkən mənim adımı qoymuşsan. Sən olursan, bu nə qədər səni axtarım şirin qafasına. O mənada. Onda bilərsən, hə? O mənada. Nərbala türkü, deyirsən. O mənada yox, hə? Nə mənada? Mən şirdən qorxuram. Ay, tutam, şirdən qorxuram. Ay, şirdən qorxuram.
başımda bığım tökülü. Qaşqayın dili çöldədir yenə də. Ələmə! Teymur az ayrı dildədir yenə də. Surqutun üzünü görməyib heç vaxt. Anca Rusca danışır, buna bax. Bayaqli. Anası qalıb bir tərəfə, qaynanası bir tərəfə. Mam qalıb bir tərəfə, svikrovu bir tərəfə. Mamanın alladır başın, tövşəsinə alır maşın. Papa sənə görə öldü ya! Pap! Давайте посмотрю ваши руки. Ага, молодцы. Да, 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 молодцы, молодцы, да. Кулаклары, кулаклары, арахасына, да, кантовка, да, все нормально. Кантовка. У тебя тоже как? Кантовка, да, все хорошо, уши, да, все нормально. Уши, что? Ой, ты, Мурас, сеть, вот, гаштарды, хардалдыр мысан. Эй, на гаштар. Ай, яхалым, эйлэнмиши, да, дынан, дыма, дызчи. Tırnaqları buz, üzgüz, bığbız da gündədir. Də, də. Təstiyor ha, hamısını təmizlədik, 50 manat pul verdik. Sonra gördük ki, 50 manatın içində qaşlarını da kəsirlər, düzədirlər. Da elədik də, eyni pul verdik də, da. Duş, ona görə azıqdır. Qıvatit, hala. Düzdüyüm də. Düzdüyüm. Nə qırırsan başımla? Qıvatit, qıvatit, podərdəyəsi, suşi. Siz duraqsız, ya ne poniyla vas. Mən sizi, bud, kişi salonuna göndərirdim, kişi. O da ağlattı məni. Dedi salon salondur, lan nə fərqi var? Mən də girdim içəri. Başladılar qəşən dırnaqlarımızı, zaten ayaq dırnaqlı, tərtəmiz elədilər. Yuxu tutar məni, götürüb qaşlarımdan da götürərlər. Gözündən ayılmışam yuxudan, demişəm dəyməyin mənə. Görsən mən bir yabır oldum, əvvəllər mənə Tima deyirdilər. Bundan sonra Toma deyərlər. Qoydusun. Düzdür, ну хорошо, хорошо, ребята, да. Не спорьте, да. Siz spor eləyirəyə gedirsiniz, da. Heç bir işimi mənim yarıtmırsınız, da. Necə yaman yıxam, nə vaxt yarıtmamış? Dö, dö, skajı, da. Nə vaxt olub? Skajı. Skajat? Хорошо, сейчас я скажу. Вот, мен кечен сефер сизи göndərdim, ya. Вот, парковщик işləməyə. Помнисі, да? Да. Помнишь, да? Да, да, да. Ай, вот молодцым. Siz ney nədiniz? Maşınların yerinə ney nədiniz? Götürdüz birdən betonlu mişalka gətirdiniz o parkovkaya. Molokum, voz gətirdiniz. Vodovoz gətirdiniz. И бенен гәлене машин yer çatmadı da. Ani gittiler de 3 kilometr orada uzakta sakladılar. E ben gelin de bu pişkom geldi da. E bu pişkom gelen de cumdu. Ham cumdu onların üstüne. E gelinin bu paltarını da cırık cırık eledi. Bey paslaşı minya. Minya paslaşı. Bey 2 gündü. 2 dня. Bey itapa bilmirik. On bedni gurhub kaçıp. E bildim de Maria Hanım. Bir nefes ele imkan vermişse yaka var. Skaşı da harasho. Skaşı. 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 Зато o toydan yaxşı dengi götürdük. Sənə də 5-3 manat çatdı o dengi. Hadi, hadi. Ну да, да, это вы правильно говорите. Да, деньги, да, были хорошие, молодцы, да. Она ничего не говорю. Мария ханым, клиент yükü gözlüyordu. Gece olmamış aparsınlar. Да, ну хорошо, Dünya, хорошо. Тогда sen вот не заряд ие, да, гой вот bu yükü aparsınlar, да. А вот siz de сволочлар, смотрите я. Вот hiçbir müşteriden de nakit pul almayasınız. Гой хамы bir kartla hisse hisse ödesinler, поняли? Вот мен de телесирем de gitmeliyim, срочно işim var. И вот bakın, сволочлар. Хорошо. Yükü daşıyıp götüren kimi maşını getirip koyursunuz da yankada. Baş. Вот. И yatmak içinde yoktu. Это geçen defer dör. Gelip maşını açıp görürüm ki orada yıkmışsınız özünüz çortu. И еще кохум экребе yıkmışsınız. Orada 15 tane de döşek atıp yatmışsınız. Не стыдно вам, да? Не стыдно? Yaxşı mal yıxam. Чтобы я больше не видела. Все, меня пошла. Не заряд или Dünya. Хорошо? Все, пошла. Нарат olmayın. Не беспокойтесь. Хорошо, хорошо. Deyirəm ki, Qaşqay, sənin nənəmi o xatan yoxdur. Deyirəm, yaxşı ki, keçən dəfə meyxana deyən dostumuz üçün maşının arxasında yubiley elədi ya, ondan xəbəri olmayıb. Aaa, o şey geçirir belə YouTube-dadır. Gir ora yaz, maşının dalında peçet atvetlər, görəcəksən. Doğrudan? Peçet atvetlər. Aaa, yaxşı, yaxşı, yaxşı. Dəqiq dayanın, dəqiq dayanın. Ay, hadı ilə budur. Maria xanım nə dedi, demədi bunu götürün, yükləyin. Da. Tez olun da. Götür, götür. Götürürük də, gəl. Götür, götürürük də, nebis bakoy tez. Gəkəmələ də. Nə oldu? Ay, keç gedib bir yana, yeri bir yana. Qaldıra bilmirdi. Sənin üstünə balaca dojdik düşən kimi paltarın ağırlığından tərpənə bilmirsən. Sən bunu qaldıra bilərsən. Qaldır özün. Hey papamızdan, hey o cür kişidən. Dünya xanım, bir ayağın keçilirdi o biri maşının qabağında, nədir o? Dəmir olur, oran. Buferlə. Bir əli ilə də tuturdu o biri maşından. Maşınları buksur eləyirdi hey papamız. Axırda da yazdıq, bölündü ortadan. Heyv səndən, pəəəb, qo mən götürüm. Nə oldu? Nə oldu? Biraz ağırdı bu. Tut burda. Biraz ağırdı, darıq, mən götür, götür. Mənə bu tezirə qoy maşından, qoy maşından.
Ne oldu? Bu da sen için ağır sözdür. Maria Hamdisi'ni sen götürürsen. Maria Hamdisi'ni sen götürürsen. Ne oldu? İdi fırı kayala. Fırma başımdan. Başımdan fırırsan gelirim o gazetlere abone olurum. Bütün ev jurnal gazet diye. Boyumuzu yere sokum öyle sizin. Çekil bu tarafa. Burada ne var? O değiller iki kardeş birleşip bir iki kaldırabilmedi. Lan dönmüş sonra sizde. Sokum boyumuzu yere. İki kardeş de öldü ya, iki bacıydı. Fikir değil. Geldim, gel aç oranı. Burada dibleri zemla kuru kılaya. Otur. Gedey, gittim dünya hanım. Dünya, dünya. Ey, iyi maşın az danış. Az danış. Ay kardeş, sana biraz yavaş koyun. Yoksa bu dəqiqə ərim gəlib bizi öldürər. Bazı, əvvələ zirətdə bitir. İkincisi də ki, biz neyinə dükkəy bazı? Veş gətirmişik də, ərim bizi neş öldürür? Paçəmi o? Düzdür, da düzdür. Xanım, bir stəkan su verin də içək də, yük daşımışıq, dilimiz quruyub. Ay qardaş, mən deyirəm, ərim bizi öldürər, siz isə məndən su istəyirsiniz. Həki, gəlsin də, payaq burda. Bu xanım da. Qalavadan naqalarına kimi şəhər deyə fikir ver. 188-dən gəlmişik, yük götürmüşük, çıxıb götürür. Siz kimsiniz ha? Ha, nə az zarımız var burada? Qardaş, biz bu yaxın kətdən gəlmişik. Gəlmişik Fərruh kişinin sevincində şərik olaq. Qulaq, Fərruh kişi nədir? Təntindim və çaşdım da. Təntindim. Təntindim nədir? Deyən mən həll eləyim. Hala, həll eləyim nədir hala? Deyirəm ki, siz kimsiniz? Bu bir yəni, sən kimsən? Mənəm. Sən kimsən? Mənəm də, qardaşım. Teymuraz, ortalıqdan. Aa, görsən düzəltdim. Elə üstümə gəldi ki, təntidim. Məllim, biz gəlmişik 188 xidmətindən. Beşi qoymuşuq, indi çıxıb gedirik. Hada, güç gətirir. Ama hara qeysiniz? Baltamı təzə itiləmişəm. Zıng-zıng eləyir. Bir dənə gəlim, baltamı götürüm. Paltarımı da dəyişim. Gəlim, beni nakıza sürəyəcəm sizi. Ola, gəlim, nakıza sürəyəcəm. Gəlim, Əsəbidim mənə. Çıxın, çıxın, aradan qaçın. Yoxsa bir dəqiqə gedib balçasını gətirmək. Sizi bir dəqiqə doğrayacaq. Qaçın, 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 qaçın. Biz nə eləmişik, nə bizi burada qaçın? Qaçdım, qaçın, səsirə qaçdım, qaçdım. Hara qeydi, alablar. Hara qeydi, alablar. Arvat, bu işi də belə həll elədik. Axşam bir dənə yemək sifariş, onda bir dənə aflanım var. Şirin, bu mənim klinikam var, ölsən bağışla. Bağışla, hə. Orada bir deyə kampanya keçirdim. Yazdım ki, mənim klinikama zəng eləyən 150-ci xəstəyə məndən bir kaset berk glikoza. Berk... Qadından berikə özümə saxlamışam da. Heç kimi verən deyirəm. Kim dələ səni 150 nəfər klinikama zəng eləyən? Mən də sənə kimi fikir etirdim, ben Şirin. Klinikaya bir deyə zənglər gəlir, bir deyə zənglər gəlir. Bu günləri 10 kaset bir glikoza vermişəm, bir şirin. Yox, sənə. Sən canı üçün. Baba, birini də sənə üçün gətirəcəm. Bir deyə vurma gələ. Baş sponsor Berg Glukoza. Ay, yazıq. Ölüb qalmışsanın telefonun içində. Bəs də, olma komment yazırsan. Gəlib sən tutub döyürlər. Yığış da telefondan, çıx da day oradan. Allah qılı. Girmişdim bu Belçikanın Instagram səhifəsinə. Hə. Orada yarışlar keçirdilər, hə? Uduşlar, nə məla, zoopaka bilet zad. Amma bir sən nə qədər hədiyyə qazanırsan? Doğrudan sən nə edə öyrətdə, nə olar ki, mənə də öyrət, mən də girim, dora. Burada heç yox deyir. Hə. Babu QR var, ha? Hə. Gördün onu? Telefonu yaxınlaşdıran kameranı ora. Hə. Avtomatik QR-la daxil olsan Instagram səhifəyə. Naxadur. Sponsor Belçika tumları. Zəli var, zəli, zəli. Yaxşı məsləhətli zəli var, zəli. Zəlim, zəlim, zəlim mənim, ya sən gəl, ya da mən gəlim. Zəlim, zəlim, zəlim mənim. Zəlim, zəlim, zəlim mənim, ya sən gəl, ya da mən gəlim. Ay qardaş, zəli var, zəli, zəli. Hay, at ona, bir adam gəlmir, fikir ver. Qardaş, zəli var, zəli. Ay, yazıq, yazıq.
Kimdir bu? Diyan. İşlemedi. Demem de yesim. Ömür boyu mem yesim işlemedi. Alo. Salam bileçim kardeş. Sizle danışan. Dertliyem. Derdimi kime söyleyeyim? Klinikasının baş hekimi uzman Kılman Hoca Zelisov'dur. Değerli kardeş, harun ağrıyır. İşiden mi sen kardeş? Merhaba, görüntü var, ses yoktu. Neçə yaşın var sen kardeş? Mənim kardeşim, sen de bu dəqiqə bir sənlə vəziyyət yaranıb. Bu köyünə bu qarizon televizorlar vardı. Başından vururdu, səsi yaxşı gəlirdi. Bak tosun eləntiysən. Tanış adam varsa dinlen başından vursun, geçin geçid etsin. Söz deyim, ayıp sesin, geç yok lan sana. Vursun da, düzelmese gel sen vikile, zeli verim, at kulağın içine, geçin geçid etsin. Ayıp sesin, hayır gelme. Bu beni daşmana bak. Zeli var, zeli. Abi, salam verekim. Salam verekim. Bana çok təccüb şekilde zeli lazımdır. Dediler, en məsləhətli zeliler sizde olur. Deli, deyim o kardeş, mende. En geçen zeli mendedir. Ayla, prosim demeli deyin, bu şehir zelisidir yoksa kent zelisidir? Neden? Şehir zəlisidir, kənd zəlisidir, onu öyle deyim. Yok, bu broiler zəlisidir. Broiler zəlisidir. Qardaş, şehir için fark nedir? Şehirdir, kətdir, zəlisidir, bu elə şey olur. Bir tane onda xahiş edeyim, gedim qabağdan da maraqlanım, fırlanım, gəlim. Yaxşısı olması gəlcim yanımda. Sən zəli alan deyirsən, məyə burada əsəbləşdirmə, yaxşı? Başıma bak, qazan qapağı olasın, bu baş olar. Xeyir vermə gəlir. Səni zəlli olasın, gel gel. Evet, yaxşı. Qırmızı vedri yok şiir başı. Zəli var, zəli. Hay atanın, bir de adam gelip zeliyle maraqlanmış. Alakalı neyin isen? Bir şirin, sen buradan ağaçsan. Bu ne de lan? Yeter sen. Zeli satıram şirin. Məsləhətli zeli. Götür birin 5 manatdan. Allah deyem, bu zelini harada tapmışsan ha? Bu ne de lan? Zeli satırsan. Ben ne gayrım ay şirin. Keçen defa şirin, benim hekim kimi çağırdılar bu. Xəkkəy yoxdur, xəkkəy. Buz üstü. Xəndəy yox. Ara xəkkəy. Buz üstü. Ora hekim kimi. Qırğın oyun gedir şirin xəkkəydən. Gördüm bir nəfə yıxıldı yerə, topuq əzildi. Girdim bunun yanına ki, bu müalicə eləyəm şirin. Müalicə elədim. Qaydanda istedim, qaça-qaça çıxam. Ayağım nətə sürüşdüsə şirin. Qalxdım göyə, cübbultu ilə yapışdım yerə. İndi ölürəm. Allah deyənəm, onun zəliyinə də axısına, gic-gic danışsa, ala. Ora gəlirəm, ne qulaq asdı, sən interesin adamsan, Şirin, gəldim evə, dedim biraz dincəlim, de çim eləyim, özümə gəlim. Uşaq nətə qışqırsa şirin. Tezden kalktım göğe değdim yere. Ondan sonra bildim ki ben ayağı sürüşkən adamım, menden yaxşı həkim olmayacak. Oya göre de gelmişim, burada zeli satıram, 5'den 3'den kazanam. İntisi bunda da xeyir yoktu şimdi. Nay. Allah haykırı, biz sen problemin budur da. Sen işe düzgün yanaşmırsan. Ben her yanaşmışım. Bak bir işe girmek için, bak bir ne deyir? Bak Ruslar bir ne deyir? Adin. Adin. İngilizler ne deyir? Van. Van. Bizimkiler ne deyir? Tu. Bir. Bir. Allah bir. Bir. Demek bir işe girişmek için, sen göre birden başlayasan, başlıyorsun. Bundan sonra ne iş gördün? Hele birden başla. Doğrudan değil. Bespele de. Ben sigereyim. Niye burada ağır öğretme? Sen niye diyorsun görüm vızıvdan yattın ne var? 7500 mark pul kazanak. Vızıvdan? Allah diyen bayağıdan biri yığır 50 defa yığır beni. He ne istiyorsun? Gelin vızıva tacir lazımdır. He. Ama demedin ne hastalığı zadı var. Gel gidi oraya. Yok gitmiyorum. Gel gidi. Gitmiyorum. Şimdi sen bilirsen ki ben ele hekim, güclü hekim zat değilim. Gedirəm, mənə terminlərlə suallar verirlər. Nə bilim, endokrinoloq, nə bilim, oftalmoloq. Mən başım çıxmır ağrıdan. Rahat olma, ağır zat dördə xəstədə yüngül varidir. Ağır olsa nə çağırırlar? Hər yerdə yüngül varidir. Sən bilirsən ki mən sahə həkimiyəm. Yanlarda fırlanıram özüm üçün. Belə güclü şey etsə mən getmirəm. Allah narahat olma, deyirəm yüngül varidir. Mən onda gedək. Gəl də. Bunlar qalsın burada. Yığ zəlləri gəl. Getdi, yox elə burada deyil. Etibarlı yerdir. Olmaz da. Yox, heç. Olmaz da. Narahat. Gəl. Şirin, mənə bax, bu qulaq as, deyəsən gecikmiş, həyat doludur arvadla, keçinib yazıq deyəsən. Gör nə qədər pis adam olub ki, onun ölümünü bunlar xeyir iş kimi qəbul edirlər. Yox, mən adamı tanımıram, bilmirəm. Sağ olsaydı, kurs olardım. Pis adam olub, yoxsa yaxşı adam olub, bilmirəm. İndi ölündə az danışmazlar. Da, hani sən deyən oldu ki, danır. Əşi, bir dəqiqə deyən görümü, ölüb eləyən yoxdur. Xını yaxdıdır, bahalı xını yaxdıdır. Bax, mən ömrüm bu söhbətə girişmərəm, ala. Mən xına yaxdıya gedim bir də. Ara əkili, bəkili quş idi. Açda. Divara qonmuş idi. Açda. Ara getdim onu tutmağa. Açda. O məni tutmuş idi. Ara bu nədir? Açda. O da şükür, ma da şükür, açda. Ma da şükür, o da şükür, açda. Bizim gəlin dolma pükür, açda. Ma da şükür, o da şükür, açda. Biraz ağırdı çəkim, açda.
Gel başıma xına çekeyim. Akşta. Zeldən bir şey çıxmadı. Akşta. Akşta qırqılman həkim. Akşta. Bana uzaqdan bir it gəlir. Akşta. Üstü dolu bit gəlir. Akşta. Kim ağzını açsa? Akşta. Bana ağzı dolar bitlə. Akşta. Düz gəlmədi. Geçin, değil mi şirin? Gəlin bazı. El üzü getirir zəhmət olması. El üzə bir de geçen herif yazayım. Yok yok öyle şey yok. Bey gelsin, şirinliği versin, beşten üçten versin, pulum pul kasım adamı. Ondan sonra yazarım. Beyimiz hani? Gel kardeşim, gel. Budur be. Salam aleyküm, salam aleyküm. Ne verersen verersen, min bereket. Sağ ol, sağ ol, çok sağ. Şirin mısakla yolda bölerim. Getirin zahmet olmasa baş harfini yazım. B. Sağlığına, hayırlı olsun, hayırlı olsun. B harfi. Bu verin bana görün. Bu nedir? Herif de bu herifi. Bildiğim benim adım bu ile başlayır be ya. Neyle başlayacağız? Benim adım Abbas Kuludur. Başa düştün mü? Abbas Kulu? Bəli. İndi kardeş orada da bu herifi var. Yani birinci herifi yazmamışam, ikinci herifi yazmışam. Bağışla da, özür istedim. Oldu da indi. Ay bağışla ne de? Özür istedim ne de? Ne de hastalası? Başı bulay, bura kim çağırır? Durun ayağa. Durun ayağa. Bu saat xına yaxtınız, sizə qatacağım, siz de xına yaxtınız. Durun da basın bayrağı. Bildim ey kardeş. Yok indi. Adama getdi. Hamle. Aycan. Deyirəm gəl bir arada evə də gir də. Xalacəni xarab olub. Onu düzəltdirmək lazımdır. Bir gir baxdana var nə yoxda. Xalacəni xarab olub. Mənim onu düzəltdirmək lazımdır. Təcili. Aa, hamı sənə nə olub? Nə olub? Ayrı bax, sənə deyəndə ki, falan şey xarab olub. Aylarla, illərlə qalır. Özüm üstə tapıb gətirib düzəltdirirəm. İndi nə edib xalacəni belə şey deyirsən ki, düzəltdirmək lazımdır. Ay qız, sən başa düşmürsən o yeyi. Bax, televizor xarab olsa baxmaya bilərəm. Burada nə var ki? Paltar yuyan xarab olsa kirli paltarlarla gəzərəm. Qaz peçi xarab olsa, yeməyi çoxqada bişirəm. Amma xaladəndi xarab olsa, üzü yaya gedir, mənim çotkiyi arağım qızlar olan hissi uğra bilmərəm. Ona görə də təzili gedib usta tapmaq lazımdır. Bu yeyə gəl, ustayla çotkiyi arağı. Nə gedər, gedib rumka gətir, sonra gedib usta tapmaq. Öl, öl. Yaxşı, hələ, interes nədən sən? Sponsor Çotkaya Vodka. Gəlir məlli, çox sağ ol Günan ki, evdə işlətmədiyin köhnə əşyaları verdin bizə. Bir də sağ olsun, 188 yük daşıma xidməti. Hamısını qəşəy səliqəli formada yığdılar maşına. Qəşəy səliqəli formada da gətirib çatdırdılar bizim ünvana. Təşəkkür edirəm 188-ə. Sənə də istəyirəm bir dənə təşəkkür edəyəm. Çünki köhnə bir dənə seyf vardı, paslı maslı, onu götürdüm. Seyfi də götürdün? Ney? Hə, onun içi dolu pulla da ki, hə, o qaytardı la. Qaytarı qoydu la. Sağ ol da. Əlim üzümdə qaldı. Əlim üzümdə qaldı. Bir dənə seyfi də mənə çox gördü. Hə, nə bir dənə seyf, hə, yeri gələ. Eyvi yox. O ələm 188-in maşını. Sponsor 188 evakuasiya və yük daşıma. Şirin, bir de gözler, bir de gözler. Şirin, bir de özüme maşın almışam geçen. Vermişem Brovers şirketine. Geçen maşınım orada Uber'de işliyor. Lazım olan da çağırırım, mənə aparır buzuvlara. Belə də ki, mənim lazım olmayan da işləyir, pul qazanır, mənə gətirir, pul verir. Yaxşı elədin, bu söhbəti açdın. Bəli. Mən sənin soxtan demək istəyirdim. Təzə iş düzəlmişəm. Uber-ə. Orada taksi sürdüm. 543 nömrəli maşın mənimdir. Hə, lazım oldu qulluğundayım. O maşın mənim maşım. Sənə mən vermişəm də orada. Pay at onda Şirin. Səndən mən canımı qutaran bilərəm də. Orada da gəldin mənim qabağıma çıxdın. Hey, çək, nə istəsən məndən? Sponsor Brovers Group. Uber-in Azərbaycanda rəsmi partnyoru. Mənədir görüm. Nevranorum götürmüsən üstündə. Nevranorum? Hə. O nə də la? O nə? Ay, sabah, bana götürməm sən. Yaxşı ki, mən üstümdən nevranorum götürmüşəm. Xəstə onsuz da bir sağalda bilmirik. Aysa. Sən qaçırsan tutub mənə döyürlər. Mən görürəm ki, xəstə əsəbləşib. Bir daha o an nevranorum verirəm. Əsəbləri sakitləşir, qaçmağa vaxtım olur da ona görə. Doğrudan da. Ver bir daha baxalım. Bilsən adam nə tez sakitləşir. Sponsor Nevranorum. Görüş
gəli görür. Aa! Səni yerə soxum Amlet. Kürüz sənin başıma. Da bu qonşunun pişiyindən, itindən sənə nə fərqin oldu? O da gecə gəl qapının ağzına yatır sən də. Amlet! Amlet dur! Səni yerə soxum. Gör necə məni biabır edirdi. Keçən olar, görən olar. Ada burada nə yatırsan? Yaxşı da, nə olur? At ondan sən. Qoymurlar yaşamağa da, qardaş. Yaşamağa imkan vermirlər. Ada nə yaşamaq? Bəsdir də. Görsən uzanmışam, dincəlirəm. Qırt düşmüş toğ kimi. Nə olur? Ay, kün sənin başıma. Bu soyuqda daşdan iş yatmırsan. Gel, gir içəri, hadi yat da yerində də. Orada yata bilmirsən. Bu daş yer var, ha? Sən anavın verdiyi döşəkdən yumşaqdır. Cəmaatın anası. Qızına qaz tükündən döşək verir, yorğan verir, nə bilim, qul tükündən balış verir. Sən onun girib hinə, əlinə keçəni yığıb döşəyin içinə. Bəs də, sən canı üçün hər gün o döşəkdən durandan sonra baxıram altıma görüm, yumurtayı verəməmişəm. Hamid, yazığın gəlmir mənə. İçmə də Hamiddə. İçmə də bunu, içmə bu zəhrimarı da. İçirəm, mən üç gündür içmirəm. Aa, nə gün içmirsən? Pulun yoxdur da ona görə də. Gəldin mənə yalandan dedin ki, evdə ağcıqanət var. Pul ver, gedim dərman alım. Bir saatdan bir gəldin məndən pul aldın. Götün o pulu araq aldın üstündə Hamiddə, bilmirəm. Mən daha sənlə bazaramıram Hamid. Bazaramıram. Yekə adamsan, savadlı. Diplomun var. Diplomun var, orada yatır. Sənsə burada yatırsan. Eləmə də, gəl bir iş tap özü beşdə də. Hə, oxumuşam, bildim də. Diplomun var, hə, diplomun var. Nə oxumuşam, Qatır həkimliyini qurtarmışam da. Bu kətdə də bir dənə qatır var. O da bir dəfə getdim, baxdım, so. Qalıram 29 gün bomboş. O qatır da o eşşək yoxla eşşək. Hasan getsə təp yatır. İmkan da vermirik. Bir qram mən istəyən yoxdur, bir qram. Yaxşı da, yiyim içim, qulaq asayım, sən xayiş edirəm. O bizim kuruqda bizim dostlarımız var da. Yiyirlər, içirlər, mində yerə gedirlər, ora, bura, filan. Mən onlar kimi çöldə arvat saxlamıram, bir şey eləmirəm. Yiyim içim evimə gəlirəm də. İmkan verdi, o da yaşayayım özüm üçün də. Hamlet, evim yıxılar, bəlkə sən qırağda arvat saxlayırsan. Ki? Bəlkə sağa sola gedirsən, Hamlet. Mən? Mən ancaq içəndə sağa sola nə tərk edirəm, o belə yeriyədə belə. Onu demirəm, onu demirəm. Yox, belə yox, sənin canı üçün. Ürəyim partiyadır. Mən arvat saxlamağa halım var. Mən burdan bura evin içində sənə saxlayan bilərəm. Nəyinə saxlayacağım sonra? 100 faiz Hamlet. Milyon faiz. Ölərəm ha, mən Hamlet. Yox, yox, narahat olma. Mən gedim halva pişirəm, ama ürək halva istəyir. Hə, ver, düzəlt ver, düzəlt ver. O indi halvanı yeməsə bir dənə vaxt yiyəcək. Onun halvasını yiyəndə özü yiyəməyəcək. Şurada başıma gör nə deyim ama ye. Hələ bilinmir kim kimin halvasını yiyəcək. Yaxşı da, yaxşı da. Bunları da qoyum. İşimdən elə bilməni. Yemişəm, içmişəm, vəziyyətim də jəblə quş. İndirə qoş. Bəh, bəh, bəh. Ha? Ha? Ha, Qotas, sən bu dəqiqə giz lampas oynayan yaşında öyle. Hə, nə giz danışırsan? Nə giz lampas? Hə, giz lampas da öyle. Nə olur, bəbə, mənə baxın, sənin qurbanın. Qulaq aç, gör, nə deyirəm. Sənin canın üçün Hamlet, zibilə düşmüşəm, xırtdayacaq zibil deyəm. Mənə axtarırlar. Doğrudan deyirsən, hə? Mənə bax, gəldə kimin hamamından qırmızı quruşqanı qorramsan? Bəs qutar da, yekə kişi sən də, hə? O vaxt oldu, getdi. Uğurladım hamamdan o qırmızı kuruşanı. Hə. Gəldilər, tutdular məni. Həmin qırmızı kuruşanı ilə nə tər döydülərsə mənə, tövbə elədim ki, ömrümün axırındasın qırmızı əşyaya uğurlamaram. Hə, o yaxşı. Qulaq az. Mən o cavanlıqda Ukrayna dedim axı Kiyevdə. Hə. Orada bir bağlaca şuluqluq eləmişəm. Harada, ha? Harada, Kiyevdə də. Hə, Ukraynada. Hə. Uyla, ha. Ukraynaya gedəsən. Balaca şuluqluq eləməyəsən, day, nə oldu, day? Nə oldu da? Düz deyirsən, cavan idim də, cavan idim. Özüm də çox yaraşıqlı idim, qəşəng idim. Kiyevdə də bütün qızlar, o gözəl qızlar, cavan qızlar hamısı mənə yaxınlaşırdılar. Doğulan deyirsən. Sən canınsın, hə? Bir yan yaxın gəl, yaraşıq, o yaxından baxın. Cavanlıqda indi yox. Hə, nə yaraşıq, nə gözəllik, nə yaraşıq. Sən yaraşığıma görə sənə yaxınlaşmırdılar, sən Ukraynada arvad paltarı satırdın da, kalkotka satırdın, çorab satırdın, satırdın da. Bu yaxşı da, dərinə getmə də, yaxşı. Ona görə yaxınlaşırdılar da, almağa yaxınlaşırdılar. Hadi yaxşı da, yaxşı, qulaq as gör nə deyirəm. Hə, orada olanda mən bir Ruslana ilə tanış olmuşdum. Bu gəldi bir dəfə məndən kalkotka aldı getdi, özüm bilirsən də kalkotka zat satırdım, kalkotka aldı getdi. Hə, mən də o kalkotkanı satırdım, sonra bu süzülən, cırılan kalkotkaları elə yamayıb düzəldirdim ki, təzədən seçilmirdi. Ay sağ ol. Sən biri gördüm, qayıdım, gəlib. Ki, bəs sən mənə satdığın kalkotka süzülükdür, cırıqdır, gedək onun yama. Getdi. Getdim sən. Ay, at ona. Getdim Hamlet. Hə. Mən evinə girdim, gördüm amın paltarı yuvan maşını xarab olub, krantları su bıraxır. Hə. Dedim Ruslana, istəyirsən onları düzəldim. Dedi, bacararsan, dedi, döşü bacarmıram. Ay. Getdi bir dənə, qət təzə, santexnik paltarı gətirdi, verdi mənə.
Giyindi. Dedi giyin ki öz paltonu susanmasın. Ha. Sonra dedim açar zat getdi getirdi açar zat. Hamlet bu açar zatı götürdüm. Uzandım ki bu krantı düzeldim. Senin canın için ne olsa ondan sonra oldu. Bir de ayıldım ki aydadır bir de. Hacı. Ben bu araba uşağın Rus'un yedizdirirəm bu Ruslanı ya. Başımı nətər götürüb qaçmış ha. Hə, sənin canın. Ay indi bu zalımın qızı gəlib axtarıb məni tapıb. Buradadır. Buradadır. Mən də qorxuram ki, bu birdən Dilarə ilə gələr rəssa, hamısını açar deyər Dilarəyə. Düşərəm zibilə. İndi gəl belə eləyək. Sən dur məni ilə gedək. Sən onun başını bişir, onu başa sal, onu yola sal, çıxsın getsin Kiyevə. Bu Dilarə xəbər tutmasın. Gedək məni ilə nə olar? Mənim gülümə güzar alma bax. Dincəlirdim, imkan vermirlər. O kızı orada, atası da burada. Ayak sakka. Senin bu yeğe, bu akşam tarafı verilişler olur kanallarda. Arvatlar yığışır bakır, ağlaşma, ağlaşırlar. Sen bu yeğe o verilişlerde oturup, ekspert kimi, məsləhət veren yaşın diye. Menden gelip burada məsləhət alırsan, ben neyim, ne kayırım ben? Ben yiyip çemek olanda deyirsən kaynatamsa. İndi ne oldu, məsləhətə gələndə kaynatan da öyle. Yiyip çemek var, hani, hani, hani. Var. Hani? Senin canın için var, mende. Ne? Bir dene yiyip çemek konaklığı mende kişi dövür vermeyen. Ama dur gidek o kızı yoldan çıkar, yola salak çıksın geçsin. Dünen püf. Püf. Dünen vızzzz. Ya onu demeyeceğim. Ne deme? Onu yiyip çemek vermeyen sonra diyerek. Dünen sen cansın diyeceğim. Sen cansın diyeceğim. Mağzun pacı dur gidek. Ne kadar ki o Dilarəni bizden kabak tutup her şey ona danışmayıp. Gidek sen onu yola sal. Konaklık veresin. Vereceğim konaklık. Dur git. Mene. Dur. Yavaş. Gel. Fakir elen diye başım ağrıyor. Tez ele. Sirkeleme beni. Tez ele. Bu bizden kabak Dilarə'ni tapmasın. Dur. Gel tuşlarımızı tez ele. Dur. Sen canım ya, onu yola sal. Yaraşığıma bakın. Özüm yaraşığıma bakın. Ayda neyin sen yaraşığı? Sen onu yola salıp göndermelisin. Geçsin o tarafa da. Ya da hayatı bilmek olmaz. Tez ele yine. Yeah. Tez ele görür. Narahat olma. Gel bana. Tez ele. Uy lala. Uy lala. Bu ne de ala. Bu ne de ala. Böyle güçten o da ağzı o canan danış mı ne danışsın? Bana süfreye diyeyim ne bileyim süfreye bak. He süfreye ne? Bir yan orada sen çot kayaya bak. Sen o anda iş kuruldu, hayat düzeldi. Ha bir sen bir dakika bu neye okşuyor? Neye okşuyor? Öyle bir ki az sıçan gel bakır görür o ilele. Tellenin üstüne pendir koyuplar. Bak bu dakika o vaziyetti. Az sıçan gelir indi ora. Ayak kulak az sıçan. Sansan, mışsan, nesan bilmirəm, diqqətlə qulaq as. Demək sən ona nə deyirsən? Deyirsən ki, bu mənim qaynatamdır. Bəh. Hə, gözəl adamdır, yaxşı adamdır. Gözəl ailəsi var, qızı var, nəvəsi var. Qoca kişidir, axsaqqal kişidir. Niyə edirsən bu qoca kişini? Səhərdən axşamacan, axşamdan səhərəcən belinə qrelka qoyur. Səhə yaraşmır ya bu qoca kişi. Qayıt get Kiyevə, orada mından cavan, mından yaraşıqlı, mından pullu kişi taparsan, eşitdi? Narahat olma da, qotaz. O qıza bir dənə baxıram. Yiyib içən qız oxşu, sən mənim adamımdır. Onu qəşəng yizdirəcəm, içizdirəcəm, hörmətli formada. Aparıb otuzdirəcəm təyarədə. Çıxıb gedəcək Kiyevə. Heç bilməyəcək bura nöş gəlmişdi. Oğul sənə, oğul sənə, oğul sənə. Здравствуйте. Здравствуйте. Садитесь. Ne deyir? Ana deyir otur. Садитесь. Ha, o deyir, deyir otur. Садитесь. Садитесь deyir mənə niyə yoldan çağırırsın? Ay dana da ruski stola bax ya. Səskiyə bax, kartofa bax. Bu kartof var ha. Baba bu ilə. Baba bu ilə. Bu yarım litrdir. Mən sənə söz deyirəm. Hadi başa düşürəm. Baba bu turşu var ha, bu kələm. Bu yeyə. Fevral ayında bu kələm var ha. Özü 750-dir. Mən sənə söz deyirəm də. Sən məndən soruşdur. Abi Hamlet. Ne deyim? Aya deyir sen Hamlet'sen. Hamlet. Ha, Hamlet. Ha. Скажи, клянусь жаны. Клянусь жаны. Öfrem ağzım padyomundan. Zarf edelim de, zarf edelim. Bak ha, ben sen arkayın ama Hamlet. Darıxma da, darıxma, tələsmə, tələsmə. Ruslanə xanım. Ne, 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 Ruslana. Hansı Ruslana? Ruslana. Ruslana, hə? Ruslana xanım. Atalar deyiblər ki, adamı tanımaq üçün onunla yol yoldaşı olmalısın. Mən bu fikirlə razı deyirəm. Dilən niyə? Zaçıyım. Yo, yo, zaçıyım, maçıyım. Mən, dilən ki, niyə? Niyə? Aysa. Niyə? Çünki adamı tanımaq üçün onunla oturub bir rahat bir, bir litr vurmalısın. Bəli. Sən əsas məsələyə keç, həyəcanlandı. Amma mənim rumkam heç vaxt əlimdən düşmür. Mən həyəcanlandım. Mənim rumkam əlimdən düşdüsə mən öldüm. Budur, budur. Kişinin əlindən rumka düşdüsə, gedək. Getdi. Aparın basırım. Keç əsas məsələyə. Mən rahat olaram. Mən deyirəm ki,
Adamı tanımaq için ondan gerek rumka yoldaş olasan. Ondan bir rahat bir litre vurmalısan. O vurandan sonra için asır tökür de, bilirsen ne var ne yok. Ruslana hanım. Da. Bu dəqiqə sizin stola baxıram. Meclise baxıram. Bu var ha. Bak bu Ruski stol var ha. Çox oğlanın bu dəqiqə yiyibsən oğlanların arzusudur. Bu dəqiqə. Bu saçqeyle. Bu kartofla. Bu kələmle. Bu. Üç tane arzunu yerine getiren bu balıkla. Uy lala, uy lala, uy lala, uy lala. Çotkaya arağıyla bunlar hamısı. Ne gider, ne gider usta. Ağlayacağım bir dakika, bir dakika. Bir dakika burak da ne oluyor? Ada sen iç de, sen içme hele. Yok sen de iç, hayır çok lan sen. Bir dakika burak, hayır şeyle. Ha. Ya çok lan sen kotas. Olmadı sen, gel. Biraz üstü. Ne olur sen ha? Benim korkudan el ayağım eşim var. Kelesme. Ana ekkabı diyor ki ayağı uzak. İç de, ay yazık. Sağ olun, sağ olun, sağ olun. Gel, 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 gel. Ukrayna dolaydı. Uylala, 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 uylala. Ukrayna'da kar, kar. Başımıza, kül. Ben de deyirəm neçə gündür təzə nişanlı kızlar kimi çekilib qırağa, kimlənsə gizlin-gizlin danışır. Bununla danışırdın sən. Yaxşı ki səni güdüb gəlmişəm bura. Ay araba, sən səhv başa düşüm səni. Mən minnim saat, mən səni izah eləyərəm. Papa, nəyi səhv başa düşmüş ya? Biz çoruq görmürük. Sənin də yerə soxum, boyu da mən. Kül paşma səni. Bu kisi kimdir, ha? Yaxşı, da düz çıxın. Sərək sənə. Sərək. Onda bizim de bu iş tamam oldu.